Hazırda biz Bakının Nizami küçəsində ictimai rəy sorğusu keçiririk. İctimai rəy sorğusu təsadüfi seçmə yolu ilə keçirilir. Sual isə belədir. Azərbaycan müxalifətinin prezident seçkilərində ümumi namizədlə çıxış etməsinə necə baxırsınız? Ümumiyyətlə siyasətlə maraqlanmıram. Yəni ümumiyyətlə müxalifət və iqtidarla maraqlanmırsınız? Müxalifət iqtidarla yox, seçkilər, prezident seçkilərinin kim gələcək, kimindən yaxşı olacaq. Ona görə də maraqlanmıram. Həmişə kim də gedib səs bulletinin üstündən xəttini seçib kimi xeyirinə? Heç kimə səs vermək. Azərbaycan müxalifətinin seçkilərdə ümumi namizədlə iştirak etməsini necə baxırsınız? Nə mənadır? Yəni, vahid namizədlə seçkilərə getməsini. Elə pis baxmıram. Amma yəqin ki, bir iki nəfər olsa daha yaxşı olar. Yəni, insanlar üçün seçim. Məsələn, kimlərin namizədliyini görmək istəyərdiniz müxalifətdə? Valla, biraz siyasətlə məşğul olmuram mən, açıq. Mən demək olar ki, müxalifətdən evdə namaz görmək istəyərdim. Çətin bir məsələdir, açıq-açıq. Çünki bizdə demokratiya çoxdan qurulmasına baxmayaraq da, bizim seçkilərimizdə həmişə bir problem yaranır. Problemi yaranında deyirəm, bir çox insan gedib seçki məntəqəsində səs vermək istəmir. Və ya eləsi var ki, səsini verir, bəlkə səsi sayılmır. Ona görə, dediyimə görə, yəni anladığıma görə və bir çox insana görə, məncə müxalifət məsələsi daha çox deyil, insanların özlərinin başa düşməməsi. Həll edeyim sizə, açıqdır. Siz necə hesab edirsiniz? Müxalifət seçkilərə kimdən getməlidir? Müxalifət seçkilərdə, valla, inansız bütün seçkilər məncə millət tərəfindən olmalıdır. Niyə? Çünki bizim dövlətimiz bizim millətimizdir. Yəni, millət eləməlidir. Hər şeyi biz seçməliyik, bizə görə də yaşa olmalıdır. Müxalifətin seçkilərdə ümumi namizədinin iştirakına? Bundan komünist rejimdə olduğu kimi demokratik yoluna getdilərsə, belə baxırıq. Kim istəyirsiniz müxalifətin namizədi olsun? Mən indiki prezidentə ancaq istəyirəm olsun. Azərbaycan müxalifəti seçkilərə gedir. Ümumi namizədlə getməsini necə baxırsınız? Valla, mən bir şey deyə bilmərəm. Çünki siyasətdən məşğul deyiləm. Sağ olun. Prezident tək başına dünyanın heç bir yerində elə bir qanun cümbəricilik yoxdur ki, o səs verirsin. Məcbur sanki onun, yəni mən, sən ya o birisi kimsə onunla bərabər bir siyasi bir olaydır ki, o verməlidir səsini. Ki, hansı ki bu qanun vericilikdə, yəni bu cürdür ki, referandumda bu cürdür ki, yəni 4-5 nəfər prezidentliyə səs verməlidir. O da ki, o qanuna uyğun olaraq da qeydir. Ki, hə, indi o Natiq müəllimdir, o da sonra İqbal müəllimdir, indi Ərəstun, mən çox istəyərdim şəxsən var, Ərəstun müəllim olardı. Amma yenə də dövlət modeli olaraq 5 il sonra yenə həmən bir şey olacaqdır. Məsələn, mən günləri indi tax ki, Əliyevlərin hakimiyyətinə etiraz eləsəm də bir tərəfdən eləmirəm. Nəyə görə? Çünki 90-cı illər düzdür biz balaca olsaq da o dövrlərdə insanlar çıxanda qonşudan... Yox, yəni mən orada deyildim, Qumru. Yəni o dövrlərdə elə idi ki, ana öz uşağını yola salanda, bizim qonşumuz var, onlar öz uşağını evdən yola salanda axşam bilmirdi, evə gəlidəcək, gəlitməyəcək. Elə maşında da yoldaca maşına basıb apardılar bu müharibə zonasına. Yəni bu kimi şeylərin indi olmaması biraz ona sevinirəm ki, hətta ki, mənim qardaşım evdən çıxanda o evə dönə biləcək. Yəni elə şeylər var ki, bəlkə də o çarəsizlikdən bu kimi şeyləri düşünürsən ki, hə, yəni özvə təskinlik verəsən. Amma sözsüz ki, əlbəttə ki, istəyərdim ki, Rüstəm bəy İbrahimov gələrdi, görərdi, doğru dürüst bir seçki keçirirlər. Azərbaycan müxalifəti seçkilərə gedir. Ümumi namizədlə getməsinə necə baxırsınız? Siyasətlə məşğuldur. Bəlli ki. Ümumiyyətlə müxalifəti tanıyırsınızmı? Kimləri tanıyırsınız? Qısa Qəmbəri tanıyıram. Sonra nəydi o? Neymət Pənaqdır, onu tanıyıram. Yəni, prezident seçkilərinə ümidiniz nədir? İnşallah yaxşı olacaq. Mən siyasətlə məşğul olmuram, ona görə sizə cavab da verə bilmərəm. Bəs seçkilərə necə baxırsınız, ümumi seçkilərə? Yaxşı. Yəni, nə mənada yaxşı? Nə mənada ki, seçkilərə baxıram, birinci də özüm gedib səs verirəm. Kimə səs verəcəyiniz? Səhər öz prezidentimizə, İlham Əliyev cənablarına. Sualla müraciət edirəm, yollar. Mən
Tahsil Fəradoğlu Amerikanın səsini təmsil edir. Müxalifətin seçkilərdə ümumi namizədlə iştirak etməsini necə baxırsınız? Cavablandırmayacağım.